Suraxanı rayonu Cəlal Qurbanov küçəsi əsaslı şəkildə təmir edilib. Küçə boyu köhnə asfalt beton örtüyünün üst qatı frezlənərək kənara daşınıb. Yararsız qrund qazılaraq çıxarılıb. Əks dolğu işlər icra olunub. Küçəyə yeni asfalt beton örtüyünün döşənməsi işləri həyata keçirilib. Piyada səkiləri bərpa olunub, hərəkət hissəsi asfaltlanıb. Köhnə səki daşları yenisi ilə əvəz edilib. Sədd sularının normal kənarlaşdırılması üçün nəzərdə tutulan yağış kanalizasiya sistemi də bərpa olunaraq işlək vəziyyətə gətirilib. Eni ortalama 18 metr təşkil edən Cəlal Qurbanov küçəsi zəruri yol nişanları, üfüqi nişanlanma xəttləri, piyada zolaqları ilə təmin olunaraq müasir görkəmdə vətəndaşların istifadəsinə verilib. İnvestisiya proqramına uyğun olaraq təmir işləri Suraxanı rayonunun Hövsan qəsəbəsi Bahar yaşayış massivində də davam etdirilib. Belə ki, qəsəbənin 1,5 km uzunluğa malik yollarında hazırda yeni asfalt beton örtüyü döşənir. Analoji işlər Hövsan qəsəbəsinin uzunluğu 2 km, ortalama eni 6 metr olan Oktay Şabanov küçəsində də aparılır. Qısa zaman ərzində isə hər birinin uzunluğu 1,5 km olan Bağlar yaşayış massivinin və Sütçülük sapxozu adlanan ərazi yollarında, həmçinin ümumi uzunluğu 7,7 km olan qəsəbə daxili küçə və məhəllə daxili hissələrdə də agentlik tərəfindən təmir bərpa işlərinə başlanılacaq. Təmir işlərinin həcmi cari ilin investisiya proqramına uyğun olaraq ayrılan vəsait hesabına inşaat norma və qaydalarının tələblərinə əsasən aparılır. Növbəti mərhələlərdə Suraxanı rayonu üzrə təmirə ehtiyacı olan digər küçə və yollarda da yenidən qurma işlərinin aparılması nəzərdə tutulur. Qeyd edək ki, 2019-2020-ci illərdə Suraxanı rayonunun qəsəbələrini əhatə edən ümumi uzunluğu 50 kilometrə yaxın qəsəbə daxili küçə və yolların təmiri işləri icra olunub.